hörmətli tamaşaçılar, xəbər çağı efirdədir. Studiyada sizinlə Natəvan Abbaslıdır. Türkiyənin Milli Kosmik Proqramının dünən baş tutan təqdimat mərasimində çıxış edən Prezident Rəcəb Tayyip Erdoğan xalqa müraciət edərək, kosmonavt sözünün türkçə qarşılığının tapılması üçün təkliflərini səsləndirməyə çağırıb. Erdoğanın bu çağırışına səs verən vətəndaşlar öz variantlarını təklif etməyə başlayıblar. Təkliflər arasında ən çox qeyd edilən isə bu sözlər olub. Türkanavt, Göytürk, Ulu Xaqan, Sultan və Gökmən. Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının lideri Dövlət Baxçalı da bu müzakirələrə qatılaraq astronavtın türkçə qarşılığının Caca Bəy olmasını təklif edib. Maraqlıdır, görəsən, Azərbaycanda kosmonavt və ya astronavt sözlərinin dilimizdə qarşılığının tapılması ilə bağlı hər hansı tədqiqat aparılıbmı? Bu suala aydınlıq gətirilməsi üçün Azərbaycan Milli Elmlər Akademiyası Nəsimi adına Dilçilik İnstitutunun direktoru akademik Möhsün Nağısoylu ilə əlaqə saxladıq. Möhsün Nağısoylu Yeni Çağa lakonik açıqlamasında rəhbərlik etdiyi institutda indiyədək kosmonavt sözünün qarşılığı ilə bağlı araşdırmanın aparılmadığını bildirib. Çox qəribədir, bir sıra sözlərin uyğunsuz qaydada dəyişdirilməsi ilə gündəmə gələn və tənqidlərə məruz qalan Dilçilik İnstitutunda kosmonavt sözünə niyə milli alternativ axtarılmış? İnhisarçılığın qarşısını almaq üçün gömrük və vergi siyasəti vahid mərkəzdən idarə olunmalıdır. Bu sözləri son günlər ölkədə ərzaq və qeyri-ərzaq məhsullarında müşahidə olunan 10-40 qəpik civarında bahalaşmanın səbəblərini şərh edən sabiq millət vəkili Nazim Bəydəmirli Yeni Çağa açıqlamasında deyib. Nazim Bəydəmirlinin sözlərinə görə ölkədə vüsət alan bahalaşmanın əsas səbəbi iqtisadiyyatın düzgün idarə olunmamasıdır. Stat, qiymət artımına təsir edən amillərdən biri ithal məhsullarında gömrük rüsumları və vergilərin dərəcəsidir. Halbuki xaricdən gətirilən məhsullar ölkədəki qiymətlərə bu dərəcədə təsir etməməli idi. Nəticə etibarilə gömrük komitəsi göstəricilərini yüksək göstərmək üçün həmişə bəyənnamə qiymətini artırır və bu da süni qiymət artımına yol açır. Sabiq millətvəkili hesab edir ki, süni qiymət artımının qarşısını almaq üçün insarçılığın aradan qaldırılması əsas şərtdir. Təbib peyvənd olunan şəxsin virusa yenidən yoluxma ehtimalının olub-olmaması ilə bağlı məsələyə aydınlıq gətirib bildirilib ki, peyvənd ikinci doza vurulduqdan 2 həftə sonra öz təsirini göstərməyə başlayır və qanda anticisimləri təyin etmək mümkün olur. Lakin bununla yanaşı qeyd olunub ki, bu hər kəsin immun sisteminə görə dəyişə bilər. Türkiyədə aparılan tədqiqatlar CoronaVac vaksininin effektivlik dərəcəsini 92% qiymətləndirir. Braziliyada aparılan tədqiqatlar vaksinin xəstəliyi ağır və orta ağır hallardan 100% qorumasını təsdiq edib deyə məlumatda qeyd olunub. Ötən il sərt karantin rejimində Yasamal rayonunda keçirilən geniş əməliyyat zamanı vətəndaşlara qarşı fiziki təzyiqləri ilə gündəmə gələn Suraxan rayon polis idarəsi 30-cu polis şöbəsinin baş əməliyyat müvəkkili polis kapitanı Şəhriyar Hüseynzadə işdən çıxarılıb. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə kapitan Şəhriyar Hüseynzadə xidmətdə törətdiyi nöqsanlara görə iradlardan nəticə çıxarmadığı üçün tutduğu vəzifədən azad edilib. Qeyd edək ki, o məlum hadisələrdə zamanı vətəndaşın mənzilinə daxil olaraq təqsirləndirilən şəxsin yarı çılpaq vəziyyətdə aparılması haqqında göstəriş vermişdir. Ər nigah gecəsindən sonra boşanmaya ərizə veribdi. Səbəb isə dəhşətli faktlar olub. O, yaddaş kartında tapdığı fotolara görə sevdiyi qadından əl çəkib. Rədd edilmiş köhnə sevgili toydan az əvvəl gəlinə hər şeyi təzdən başlamağı təklif edib. O isə imtina edib və bildirib ki, yeni həyata başlamaq, ana olmaq və uşaq böyütmək istəyir. Sevgilisi isə gül buketinin içində yaddaş kartını bəyə göndərib. Bəy toyun qızğın yerində yaddaş kartının tərkibini açıb və orada o anda boşanmağa qərar verib. Kəbini kəsən din xadimi Şeyx Qazi bəyin emosional şokda olduğunu deyib. Vətən müharibəsində iştirak edən və ağır yaralandığı üçün komada olan əsgərimiz ayılıb. Əsgərin kimliyi haqqında dəqiq məlumat bilinməsə də onun 125 gün sonra ayıldığı, gözlərini açdığı görüntülərdən anbaan görünür. Belə bugünlük isə çatdıracaqlarımız bunlar idi. Sabah 20 saatda bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.